Qarabağa gedirik. Başdan getdik. İnnovator Saydiyoton proqramı nədir və bu proqramla bağlı tez-tez verilən suallar hansılardır? İlk sualımız, qeydiyyatdan keçdik, növbəti mərhələdə nə etməliyik? Hər bir qeydiyyatdan keçən iştirakçı paylaşılan WhatsApp linkinə qoşulmalı və göndəriləcək növbəti məlumatları izləməlidir. Səfər və iştirakla bağlı xərclər kim tərəfindən qarşılanacaq? Bütün ödənişlər təşkilatçılar tərəfindən qarşılanacaq və iştirakçılardan heç bir ödəniş alınmayacaqdır. Bu proqramın məqsədi nədir? Proqramın məqsədi Azərbaycanlı məktəblilərə sahibkarlıq və startap biliklərini ötürmək və onlara real problemlər üstündə işləmə bacarıqlarını öyrətməkdir. Proqram harda həyata keçəcək? Proqramımız hibrid formatda həyata keçdiyindən bizim yarım finalımız və bootcampimiz onlayn, final mərhələmiz isə offlayn şəkildə Qarabağda həyata keçəcək. Növbəti sual. Proqramda iştirak etmək üçün hansı bilik və bacarıqlara ehtiyac var? Əgər sizin startaplara marağınız və öyrənmə həvəsiniz varsa, Taskul tərəfindən veriləcək təlim və webinarlarda kifayət qədər məlumat öyrənəcək və finala hazırlaşa biləcəksiniz. Digər ən çox verilən suallardan biri isə komandam yoxdursa, fərdi şəkildə iştirak edə bilərəm. Bəli, komandası olan hər bir iştirakçı tək-tək proqramdan qeydiyyatdan keçməlidir. Fərdi şəkildə qeydiyyatdan keçənlər isə proqram müddətində özünə komanda yaratma fürsəti veriləcək, yarada bilməyənlər isə təşkilatçılar tərəfindən komandalara yerləşdiriləcəkdir.